Salam əzizləyicilər, riyaziyyat sevərlər, tələbələr. Bugün mən sizinlə yeni bir mövzu ilə görüşürəm. Mövzunu bir qrup tələbə və riyaziyyat sevərlərin istəyi ilə seçmişik. İki çarpaz düz xətt arasındakı məsafə fəzada iki düz xətt, iki paralel düz xətt arasındakı məsafə məsələlərini şərh edəcəm. Və qeyd edim ki, elementar riyaziyyatda, stereometriyada və ali riyaziyyatda çarpaz düz xətlər tələbə və şagirdləri maraqlandıran mövzulardan biridir. Məhz bunu və tələbələr istəyini nəzərə alıb, bu mövzunu mən sizə şərh edəcəm. Əvvəlcə görə çarpaz düz xətt nədir? Tərif. Bir müstəvi üzərində olmayan İki düz xəttə çarpaz düz xətlər deyilir. Çarpaz düz xətlər, yəni kəsişməyən düz xətlər də onlar bir müstəvi üzərində yerləşmir. Və stereometriyadan bizə belə bir teorem məlumdur. Teorem, iki çarpaz düz xətt arasındakı məsafə bu düz xətlərdən keçən və bir-birinə paralel olan müstəvilər arasındakı məsafəyə bərabərdir. Deməli, iki çarpaz düz xətt arasındakı məsafəni təyin etmək üçün o düz xətlərdən keçən paralel düz xətləri, paralel müstəvilər qurmalıyıq və paralel müstəvilər arasındakı məsafə də elə iki çarpaz düz xətt arasındakı məsafə olacaq. Tutaq ki, M1 X1, Y1, Z1 nöqtəsindən keçən və yönəldici vektor A1 bərabərdir M1, N1, P1 olan X minus X1 bölünsün M1 bərabərdir Y minus Y1 bölünsün M1 bərabərdir Z minus Z1 bölünsün P1 L1 düz xətti və M2 nöqtəsindən keçən koordinatları X2, Y2, Z2 nöqtəsindən keçən yönəldici vektoru A2 bərabərdir M2, N2, P2 olan X minus X2 M bölək M2 bərabərdir Y minus Y2 bölünsün N2 bərabərdir Z minus Z 2 bölünsün P2 olan L2 düz xətti verilmişdir. L1 düz xəttində, L2 düz xəttində fəzada tənliklər kanoni şəkildə verilmişdir. Və mən onu deyim ki, ali riyaziyyat mühazirə bizim videolarda 32-ci dərsdə fəzada düz xətt tənlikləri, ali riyaziyyat dərs 28-də isə bugün biz istifadə edəcəyimiz 3 vektorun qarşı hasili və 2 vektorun vektorial hasili anlayışlarından istifadə edəcəyik. Mən onları ona görə hatırlattım ki, oradan da siz istifadə edə bilərsiniz. İndi mən bu L1 düz xətti ilə L2 düz xətti arasındakı məsafəni ispatını verəcəm və ona bir misal nümunəsi göstərəcəm. Əvvəlcə, həndəsi olaraq gəlin, biz o paralel düz xətləri ki quraq, o paralel düz xətlər arasındakı məsafəni təyin eləmək üçün. Tutaq ki, L1 və L2 düz xətləri verilib. Bu olsun L2 düz xətti. Və bu da olsun L1 düz xətti.
51 düz hattı olsun. Burada bu düz hattlar üzerinde biz paralelepiped kuracağız ve paralelepipedin iki karşı yüzü arasındaki mesafeye esasen həmin bu verilen iki düz hatt arasındaki mesafeni tapaşır. Gəlin onu quraq. M1 nöqtəsi bu olsun. M2 nöqtəsi və L1 düz xətti üzərində M1 nöqtəsini qeyd edirəm. Bu nöqtələri birləşdirirəm. M1, M2 nöqtələri qurulandan sonra bunlar üzərində, bunlar üzərində paralelepiped quracağıq. Fərz edək ki, A vektoru, A2 vektoru bu istiqamətdə yönəlib, A2 vektoru M1, M2-yə paralel belə bir düz xətt parçası çəkirəm. Və L2 düz xəttinə paralel İndi bunların üzərində qurulan mən paraleloqramı göstərəcəm. Paraleloqram hansı istiqamətdə yönəlir? L1 düz xəttinə paralel buradan da çəkdik. Sonra L2-yə paralel olaraq bu uç nöqtələri birləşdirirəm. Analoji qayda ilə bu nöqtədən də paralel düz xətt çəkirik. L1 düz xəttinə. Və bu düz tilə paralel olaraq bu nöqtələri birləşdirirəm. Sonra bu nöqtələri birləşdirib artıq sələri çimə bu el bir düz xəttidir. L2 düz xəttidir. L2 düz xəttidir. Biz aldıq paralelepiped. Və A2 vektoru bu. A1 vektoru istiqamətlənmiş yönəldici vektoru A1 bu olacaq. A1 vektoru. A2 vektoru oldu bu vektor. M1, M2 vektoru. Qeyd edirəm M1, M2 vektorunu. Oldu bu vektor və paralel köçürmənin köməyi ilə A2 vektorunu paralel köçürürəm, alıram burada A2 vektoru paralel köçürmə vasitəsilə oldu M1 təpəsindən çıxan belə bir vektor. Bir nöqtədən M1 nöqtəsindən 3 vektor çıxır.
M1, M2, M1, A1 vektoru, buna A1'de əlavə işarələməyə ehtiyac yoxdur və M1 təpəsindən çıxan A2 vektoru. Biz indi istədiyimiz, yəni riyazi olaraq istədiyimiz qaydanı tətbiq edə bilərik. Bir nöqtədən çıxan 3 vektoru aldıq. Paralel müstəvilər buradakı L1, L2 çarpaz düz xəttlərinin yerləşdiyi paralel müstəvilər, bax bu müstəvilərdir. Bu paralel müstəvilərin arasındakı məsafə, elə bu üzdən o birisi üzə perpendikulyar olan, qeyd edirəm onu. Bak bu düz, belə bir düz xətt olacaq, düz xətt parçası olacaq. Buna deyək H. Bak bu L1 düz xətt üzərində, bu da L2 düz xətti. Bu üzlərin perpendikulyarıdır. Deməli onda həmin H perpendikulyar hündürlüyü, eyni zamanda paralelepipedin hündürlüyüdür. Və biz buradan alırıq və stereometrdən bizə məlumdur ki, V paralelepiped bərabərdir. S oturacaq vurulsun H. S oturacaq paralelogramdır. Paralelogramın sahəsi iki vektorun vektorial hasilinin uzunluğuna bərabərdir. Paralelepipedin həcmi də 3 vektorun qarşıq hasilinin uzunluğuna bərabərdir. Onda buradan çıxır ki, H bərabərdir V paralelepiped bölünsün S oturacaq. Sadəcə olaraq burada qeyd edək V paralelepiped nədir, S oturacaq nədir. O qiymətləri hesablayıb biz 2 düz xətt arasındakı məsafəni tapacağıq. V paralelepiped nədir? V paralelepiped bərabərdir 3 vektorun qarşıq hasil etdiyi determinantdır, bilirsiniz. Vektorun koordinatlarından ibarət və mən burada qeyd edeyim onu ki, M1, M2 vektorunu da qeyd edək koordinatını. M1, M2 vektoru M2 nöqtəsinin koordinatından M1 nöqtəsinin koordinatını çıxmaqla alınır. Olur belə, x2 minus x1, y2 minus y1 və z2 minus z1. Artıq 3 vektor, M1, M2 vektoru, A1 vektoru, A2 vektoru bir nöqtədən çıxan vektorlardır. Onda V paralelepiped bərabər olacaq. Uzunluq determinant x2 minus x1. Y2 minus Y1, Z2 minus Z1, bölünsün A1'in koordinatları M1, N1, P1, A2 vektorunun koordinatları olacaq M2, N2 və P2. Determinant işarəsini bağlayırıq və uzunluq. Deməli, V paralelepiped bu determinant 3 vektorun qarşı hasilidir. Uzunluq işarəsi də odur ki, həcm mənfədə də ola bilməz. Uzunluq işarəsi, modul işarəsi qoyur. Yəni, o modul işarəsidir. Və burada A1 və A2 vektorlarının əmələ gətirdiyi paralelogramın sayəsi 2 vektorun vektorial hasilinin uzunluğuna bərabərdir. Deməli, o da S paralelogram, yəni S oturacaq, bərabər olacaq kök altında M1 M1 böl M2 P1 P2 determinantının kvadratı, sonra olacaq üstə gəl P1, P2, M1, M2 determinantının kvadratı,
İste gel. M1. M1. M2. M2 determinantının kvadratı. Bak kök altında bu ifade S oturacağın sahəsidir. S oturacağın sahəsidir. Artıq bu düstur vasitəsilə H bərabərdir. V paralelepiped bölünsün S oturacaqda. Bu qiymətləri yerinə yazsaq, biz paralelepiped şəklində olan bu hissədə bizə lazım olan H məsafəsi iki çarpaz düz xətlər L1 və L2 düz xətləri arasındakı məsafəni təyin edir. Bunu mən məsələ üzərində göstərə bilərəm. Siz istəsəniz H bərabər düstur burada mücərrəd alınır, burada qiymətlərini yerinə də yazmaq olar belə. Böyük bir düstur forması alır. Amma qiymətləri hesablayıb yerinə yazırıq. Bununla da məsələni həll eləmək olar. İndi mən belə bir məsələ yazıram. Lüvəmci silək məsələni yazıram. Mən bu düsturları saxladım ki, məsələni həll eləyəndə tam aydın olsun. Məsələ 1. X minus 5 bölək mənfi 2 bərabərdir. Y minus 8 bölək 0 bərabərdir Z minus 2 bölək 3. Bu L1 düz xətt olsun. X minus 3 bölünsün 2. Bərabərdir Y minus 7 bölünsün mənfi 2. Bərabərdir Z minus 1 bölünsün 3 bölünsün 3 L2 düz xətt olsun çarpaz düz xətləri arasındakı məsafəni tapın. Çarpaz düz xətləri arasındakı məsafəni tapın. Həlli. Düsturumuz bilir ki, H bərabərdir, V paralelepiped bölünsün, S oturacaq. Və biz əvvəlcə paralelepipedin həcmini tapaq. V paralelepiped bərabərdir. Bunun üçün biz təyin eləməliyik nələri? Bizdə A1 vektoru, qeyd edirəm buradan A1 vektoru mənfi 2, 0, üçlü koordinatı, A2 vektoru, koordinatlar 2, mənfi 2, üçlü yönəldici vektorlar yazdıq. Nöqtəmiz, indi V-ni yazarıq biz burada. Nöqtəmiz M1. Koordinatlar 5, 8, 2. M2 nöqtəsi. Koordinatlar 3, 7, 1. Buradan da 3-cü vektor M1, M2-ni tapıram. 2 nöqtə nin əmələ gətirdiyi vektor tapmaq üçün son uc nöqtəsinin koordinatından başlanğıc uc nöqtəsinin koordinatını çıxmaq lazımdır.
olacaq 3 çarx 5 mənfi 2, 7 çarx 8 mənfi 1, 1 çarx 2 mənfi 1, 3 vektorun 2 də hazır. Və biz indi paralipedin həcmini tapa bilərik. V paralipet bərabərdir. Modul işarəsi daxilində determinant x2 minus x1. Biz artıq vektorları tapmışıq. Mənfi 2, mənfi 1, mənfi 1. O bilsələr də hazırdır. Mənfi 2, 0, 3 və 2, mənfi 2, 3. Bərabərdir. Modul işarəsində 0, 3 bucaq qaydasından determinantı hesablayıram. Minus 4, minus 6, çıxaq 0, çıxaq 0 və ona paralel minus 12, minus 6. 20, 28, bəlkə 28. Deməli, biz paralelepipedin həcmini tapdıq və bu hissəni silirəm. İndi oturacağın sahəsini tapaq. S oturacaq bərabərdir. Kök altında N1, P1. N1 kök altında N1 P1 bunu yazıram 0 3'ün kvadratı 0 3 0 3 mənfi 2 3 determinantın kvadratı sonra ikincini yazırım üstə gəl determinant 3 3 mənfi 2, 2 determinantın kvadratı və üstə gəl sonuncu determinantımız olacaq mənfi 2, 0 mənfi 2, 0 və 2 mənfi 2-nin kvadratı. Bu da bərabərdir. Determinant verdi 6'nın kvadratı burada. Üstə gəl 6 üstə gəl 12'nin kvadratı 12 üstə gəl 6 6 12'nin kvadratı üstə gəl 4'ün kvadratı. Bərabərdir 36 144 üstə gəl 16. Buradan aldıq 144, 36, 180, 196. 196 kök altında. Bu da bərabərdir 14. Və biz S oturacağı da tapdıq. V paralipi bir də tapdıq. Onda H məsafəsi bərabərdir. Demişdik ki, H bərabərdir V paralelepiped bölünsün, S oturacaq. Paralelepipedin həcmi 28 alındı. S oturacaq paralelogramın sahəsi 14 alındı. 28 bölək 14 2-yə bərabərdir. Bu məsələdə 2 çarpaz düz xətt arasındakı məsafə H bərabərdir 2-yə. Deməli, məsələdə H 2-yə bərabərdir. İndi mən iki paralel düz xətt arasındakı məsafəni şərh edəcəm.
Tutaq ki, tənlikləri x minus x1 bölünsün m, y minus y1 bölünsün n, bərabərdir z minus z1 bölünsün p. L bir düz xəttdir. Və buna paralel x minus x2 bölünsün m, y minus y2 bölünsün n, bərabərdir z minus z2 bölünsün p. L2 düz xətt, paralel düz xəttləri verilmişdir. Bu düz xəttlərin paralelliyi ondan məlumdur ki, yönəldici vektor n vektordur. Koordinatlar n, n, p. Hər ikisində A vektor yönəldici vektor M, N, P şəklində olur. Çünki onlar paraleldir. İndi mən bu düz xəttləri çəkirəm. Olsun, L2 düz xəttdir. Ona paralel L1 düz xəttdir. Ona paralel L1 düz xəttini çəkək. Bu da olsun L1 düz xəttdir. Və fərq eləyək ki, M2 nöqtəsi koordinatı burada M2 olacaq. X2, Y2, Z2, M1 nöqtəsi olacaq, M1 nöqtəsi olacaq X1, Y1, Z1. Bax, nöqtələri də yazdı. Bu da M1 nöqtəsi olsun burada. M2 nöqtəsi L2 düz xətt üzərindədir. Nöqtələrimizi qeyd edirik və A vektoru L1 düz xətt üzərində qeyd edirəm. Yönəldici vektoru. Və A vektorunu fərz edək ki, M1, M uzunluğa malikdir. Bu şəkildədir. M1, M2-ni birləşdirirəm o verilən nöqtələri. Və sonra M2 ilə N-i birləşdirirəm. Mən burada üç bucaq aldım. Burada M1, M2 vektorunu tapaq. M1, M2 vektoru bərabərdir. M2-ni koordinatından M1-in koordinatlarını çıxırıq. X2 minus X1. Y2 minus Y1. Z2 minus Z1. Və vektorumuzu tapdıq. Bu da M1, M2 vektoru olsun. Deməli, M1, M2 vektoru, bu da A vektoru. Bu üç bucağın, M1, M2, L üç bucağının sahəsini iki üsulla tapacağım. Bir-birinə bərabər eləyib, paralel düz xətlər arasındakı məsafəni tapaq. Gəl onu göstərim. Deməli, yenə də iki vektorun vektorial hasili ilə üç bucağın sahəsini tapacaq. O, paralelogramın sahəsinin yarısına bərabərdir. Belə olacaq. S üç bucaq M1, M2, N bir dəfə bərabərdir. 2-də 1 modulda M1, M2 vektoru ilə A vektorunun vektorial hasili. Diqqətlə baxın, vektorial hasil işarəsidir və uzunluq işarəsi üç bucağın sahəsi tapılır. Üç bucağın sahəsini digər tərəfdən yazıram. S üç bucaq bərabərdir M1, M2, N. Oturacaq A vektorunun uzunluğu olur və M2 təpəsindən çəkilən hündürlüyü göstərirəm. H. A vektorunun uzunluğu, bu da deməli bərabərdir. 2-də 1 vuraq A vektorunun uzunluğu, vuraq H. Eyni bir üç bucağın iki düsturla sahəsini yazdım. Sol tərəflər bərabər olduğundan bu ikisindən çıxır ki, sağ tərəflər də bərabərdir. 2-də 1-lər ixtisarı olur. H
H beraberdir. H beraberdir. Uzunluk M1, M2 vektorun A vektoruna vektoryal hasılının uzunluğu bölünsün A vektorunun uzunluğuna. Biz iki paralel düz hat arasındaki mesafe için belə bir düstur çıxardıq. Belə bir düstur çıxardıq. İndi bu düsturun köməyindən mən məsələ həll edəcəm. Sadəcə olaraq burada bayaq da göstərdik. İki vektorun vektorial hasili determinantlarla kök altında uyğun koordinatların kvadratları cəmindən hesablanır. Və mən bir daha hatırladıram ki, Ali Riyaziyyat dərs 28-də, 28-də, 28-ci dərsdə 2 vektorun vektorial hasili, 3 vektorun qarşıq hasili mühazirələrdə geniş izah olunub və 32-ci mühazirə, Ali Riyaziyyat 32-ci mühazirədə düz fəzada düz xətlər anlayışı mövzusu verilir. İndi gəlin məsələn burada, amma mən onu qeyd edeyim, bir daha qeyd edeyim ki, bu skalar hasının uzunluğu necə tapılır? Bu arada onu qeyd edə bilərik. M1, M2 vektorun uzunluğu, deməli uzunluq, M1, M2 vektorunun vektorial hasili A vektoruna bərabərdir. Bərabərdir. Ərz elədik ki, M1, M2 bayaq da göstərdik ki, bu şəkildədir vektor. X2 minus X1 Y2 minus Y1 və Z2 minus Z1. Bu olacaq belə. Kök altında Y2 minus Y1 Y2 minus Y1 N Z2 minus Z1 aşağıda yazaq ki, bura yerləşsin. Uzunluq M1, M2 vektorunun A vektoruna vektorial hasili bərabərdir. Kök altında Y2 minus Y1 bölünsün N sütun N olacaq Z2 minus Z1 ikinci sütunda P bu determinantın kvadratı üstə gəl Z2 Şah Z1 P Z2 Şah Z1 P və olacaq X2 minus X1 M və determinantının kvadratı. Şəkili artıq silə bilərik. Və aldıq üstə gəl determinant x2 çıxar x1 m y2 çıxar y1 n determinantın kvadratı. Bax, oturacağın H düsturundakı
bu vektorial ağacın uzunluğu bu düsturuna tapılır. İndi biz məsələ əlində bunu istifadə edəcəyik. Deməli, A vektorunun uzunluğu da ki, bilirsiniz ki, vektorun uzunluğu uyğun koordinatların kök altta kvadratları cəminə bərabərdir. A vektorumuz bizdə M kvadratı, uzunluğu olacaq N kvadratı plus P kvadratı. Bax, bu iki qiyməti tapıb, burada düsturda yerinə yazanda iki paralel düzxətt arasındakı məsafəni tapılır. Gəlin, ona uyğun məsələni yazaq. Məsələ 2. Məsələ 2-də verilir bu cürə. Məsələ 2. X minus 2 bölünsün 3 bərabərdir Y plus 1 bölünsün 4 bərabərdir Z bölək 2 və X minus 7 bölək 3 bərabərdir Y minus 1 bölək 4 bərabərdir Z minus 3 bölək 2. Paralel düz xətlər arasındakı məsafəni tapın. Paralel düz xətləri arasındakı məsafəni tapın. Məsafəni tapın. Həlli. Mən burada vektorları təyin edib birbaşa düsturları tətbiq edirəm. Əvvəlcə qeyd edək vektorlarımız M1, M2 vektoru. M1, M2 vektorunu bizdə olacaq nə? Onu yazaq. M1, M2 vektorumuz olur bu şəkildə. M1 nöqtəsi məsələdə 2 mənfi 1, 0, M2 nöqtəsi 7, 1, 3. Onda M1, M2 vektoru bərabərdir. Koordinatlar olacaq M2, 5, 7 çıxaq 2, 5, 1 çıxaq mənfi 1, 2 və 3 çıxaq 0, 3. A vektorumuzdakı bizim bərabərdir. Paralel olduğundan yönəldici vektorlar eyni vektordur. Bərabərdir 3, 4, 2. Ha, indi istədiyimizi eləyə bilərik. Bu düsturdan istifadə edib sürəti tapacaq. M1, M2 ilə bununla bunun vektorial hasilinin uzunluğunu və hesab verir. Yazaq, uzunluq M1, M2 vektoru ilə A vektorunun vektorial hasilinin uzunluğu bərabərdir. Kök altında 2, 3, 4, 2-nin kvadratı determinant, 2, 3, 4, 2. Üstəgər, 3, 2, 5, 3 uzunluğunun kvadratı determinant olacaq 5, 2, 3, 4. Bunun kvadratı. Bərabərdir. 4 minus 12
Mənfi 8'in kvadratı 64. 9 minus 10, mənfi 1'in kvadratı 1. 20 çıxaq, 4 da 5, 20 çıxaq 6. 14. 14'ün kvadratı 196. Aldıq buradan 260 196 64 bərabərdir bu da kök altında 261 A vektorumuzun uğunu tapıram. A vektorun uzunluğu 3'ün kvadratı üstə gəl 4'ün kvadratı üstə gəl 2'nin kvadratı. Bərabərdir 9, 16 üstə gəl 4. Və bunu da tapdıq bərabərdir kök altında 29. H düsturunda yerinə yazırıq. H düsturunda burada yerinə yazıram. H bərabər oldu. 2 vektorun vektorial hasilinin uzunluğu kök altında 261. Bölünsün A vektorun uzunluğu kök altında 29. Bir kökün altında yazıram. 261 bölək 29. 9 dəfə düşür. 9 dəfə 9, 81, 18, 8. Bu bərabərdir kök altında 9. Bu da bərabərdir 3-ə. Beləliklə bu məsələdə H məsafəsi 3-ə bərabər oldu. H məsafəsi 3-ə bərabər oldu. Deməli, biz bu günləri iki çarpaz düzsat arasındakı məsafənin düsturunu çıxardıq, məsələ elədik. Bir də iki paralel düz xəttin arasındakı məsafənin düsturunu çıxardıq, ona aid bu məsələni həll elədik. Bugünlük mən dərsimizi bitmiş hesab edirəm. Sağ olun, yeni dərslərdə görüşənərək.